Vəkil Elçin Sadıqov və Xural TV-nin rəhbəri jurnalist Əvəz Zeynalı barəsində həbs qərarı verilib. Bu barədə jurnalist və vəkili tanıyanlar sosial şəbəkə vasitəsilə məlumat yayıblar. Belə ki, Baş Prokurorluq tərəfindən onların barəsində verilmiş təqdimata Binəqədi rayon məhkəməsində baxılıb. Gecə keçirilən məhkəmə prosesində hakim Fərid Əmrəliyev Əvəz Zeynalı və Elçin Sadıqov barəsində 4 ay həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı qərar verib. Qeyd olunub ki, hər iki şəxs Cinayət Məcəlləsinin 311 rüşvət alma maddəsi ilə ittiham olunur. Xatırladaq ki, bir neçə gün öncə Əvəz Zeynalının vəkil Elçin Sadıqov vasitəsilə həbsdə olan iş adamı Rasim Məmmədovun ailəsindən 20.000 manat rüşvət aldığı iddia edilib və bununla bağlı səssiyası yayılmışdı. Həm Əvəz Zeynallı, həm də iş adamının vəkili olan Elçin Sadıqov iddiaları təksib etmişdi. Sözgedən səssiyasında haqqında danışılan Rasim Məmmədovun işi ilə bağlı əhəmiyyətli sənədlər olduğu bildirilmişdi. Qeyd edək ki, Baş Prokurorluq əməkdaşları ötən gün Əvəz Zeynallı ilə Elçin Sadıqovun evində və ofisində axtarış aparıb. Bir sıra sənədlər götürülüb. Daha sonra hər iki şəxs barəsində cinayət işi başlanıldığı elan olunub. Məsələ bağlı hər hansı bir şey deyə bilmərəm, çünki qanunvericilik yəni onunla bağlı hər hansı bir məhdud edici zaman meyarda yoxdur ki, biz deyək ki, bir saat ərzində olmalıdır, 10 dəqiqə ərzində olmalıdır. Müşavirə də oradan uzun çəkdi. Uzun çəkdi və eyni zamanda prokurorluğun təqdimat və vəsadəti qismən təmin olundu. Yəni 2 gün az təmin olundu. Prokurorluq 4 ay müddətində qəti imkan tədbirinin seçilməsini istəyirdi. Ancaq məhkəmə qəti imkan tədbirini 3 ay 28 gün etdi. Onu da çox ehtimal istintaq müddətinə uyğunlaşdırıb. Eyni zamanda biz vəsadət vermişdik. Alternativ həbsə alternativ qəti imkan tədbiri olaraq ev dustaqlığının seçilməsi məhkəmə qərarla da yəni onu təmin etmədi. Yəni biz düzdür qərar bizə təqdim olunmuyor. Bundan apellyasiya şikayəti verəcəyik.